İl boyu ingilis dilinin self-study öyrənməsi ilə bağlı danışıram. Ancaq etiraf etmək gərəkirsə, deyə bilərəm ki, yoldaşlar, self-study-ə başlamağın ən gözəl mövsümü yay mövsümüdür. Nəyə görə? Baxın, bizdə ümumiyyətlə təhsil deyəndə, yadımıza nədənsə sentyabrdan may ayı gəlir. Çünki biz bunu eyniləşdiririk məktəb və universitetlə və yay başlayanda düşünürük ki, yay artıq dincəlmə ayıdır, mən heç bir şey işləməməliyəm və sentyabr gəlsin yerindən kursları yazarım. Yoldaşlar, bu çox yanlış düşüncədir. Siz elə bax günü bu gündən self-study başlasanız, bəzən rayona gedəcəksiniz dincəlməyə, bəziləriniz başqa bölgədə, bəziləriniz hələ şəhərdə qalacaqsınız, heç yerə getməyəcəksiniz, amma işləmədiyinizə görə, nə bilim, dərsə getmədiyinizə görə artıq çoxlu boş vaxtınız yaranmış olacaq. Hava da superdir, uzundur, gəzmək olar, atın qulağınıza 3 ay durmadan, gün ərzində 2 saat, 3 saat dinləməliyik yoldaşlar. Sentyabrda mən demirəm ki, siz ingiliscə də mükəmməl danışacaqsınız, amma 3 şey baş verəcək. Birincisi, sizin artıq ingilis dilini həyat tərzinə dönüşdürərək, davamlı şəkildə işləmək vərdişiniz yaranacaq. İkincisi, 3 ay az bir müddət deyil. Gündə 2 saat işləsək, bu aya 60, 3 aya 180 saat edir ki, kifayət qədər ingilis dilində sizin qulağınız ən azından inkişaf edəcək ki, bu da sizə stimul verəcək ki, sentyabrdan sonra daha rahat davam edəcəksiniz. Və üçüncü məsələ də yoldaşlar, bəlkə də özünüzə həyatda ilk dəfə sübut etmiş olacaqsınız ki, doğrudan da bugünkü təhsil siniflərə və qapalı məkanlara təhkim edilməməlidir, yəni limitlənməməlidir. Biz gəzərək də, uzanaraq da, yiyərək də, praktik olaraq hansı məkandan və yerdən və saatdan asılı olmayaraq çox rahatlıqla ingilis öyrənə bilərik. Hər birinizə uğurlar.